gördük avtoqraf efirdədir. Dünya avtomobilləri, avtomobillər dünyasından ən son xəbərləri gətirən proqram. Və dərhal qeyd edim ki, proqramın rəsmi tərəfdaşı Renault motor yağlarıdır. Renault motor yağları yalnız Almaniyada istehsal olunur. Qızmar yay günlərində ölkəmizin avtomobil aləmində qaynar olaylar baş verməkdədir. Yeni salonların açılışı, yeni modellərin təqdimatı, bu dəfə isə Porsche Bakı mərkəzi Baku Basın xüsusi tərim trening məkanında nəinki Azərbaycanda, MDB ölkələrində indiyə qədər misli görünməmiş Porsche Day, Porsche günü təşkil etdi. Təsəvvür edin, rəsmi Porsche mərkəzindən avtomobil almış sürət aşiqləri bir gündə bir məkanda toplaşaraq öz məharətlərini nümayiş etdirdi, mükafatlar qazandı. Tədbirin proqramına ən müxtəlif tapşırıqlar daxil idi, ən gülməlisindən ən ciddisinə qədər. Artıq başlayır birinci tapşırığa. Birinci tapşırıq nədən ibarətdir? Spidometrin üstü gördüyünüz kimi örtülür, yəni ki, sürəti görmürəm və sürəti görmədən saatdə 40 km sürətlə hərəkət etməliyəm 2 dövrə və güman ki, biri nəzərə alınacaq. Gəlin, cəhd eləyək. Let's go! Mənə elə gəlir ki, 40-dır. Bilmək olmaz dünyanın işlərini. Dostlar, az qalıb. Bir balaca artırmalıyam sürəti güman ki. Növbəti tapşırıq sürücünün reaksiyasına, ani şəkildə düzgün qərar qəbul etmə bacarığına, avtomobilin duyma qabiliyyətini yoxlamaq üçün idi. Təsəvvür edin, yol getdiyiniz halda qəflətən təkərlər sürüşkən yol parçası ilə üzləşir və avtomobil nəzarətdən çıxmağa başlayır. Belə olan halda bir göz qırpımında düşanı avtomobilin arxasının qaçdığı istiqamətə döndərib sonra yerinə qaytarmaq lazımdır. Əyləci filanı işlətmək olmaz. Tapşırıq 2 rejimdə yerinə yetirilirdi. ESP sistemi qoşulmuş və ayrılmış vəziyyətdə. Belə məşğələ həm də sürücülərə müasir elektron təhlükəsizlik sistemlərinin nə dərəcədə effektiv çalışmasını aşılamaqdır. Porsche günü davam edir. Növbəti tapşırıq nədən ibarətdir? Dost kömək adlanır bu tapşırıq. Deməli, sürücü gözlərini bağlamalıdır. Bax, bu vəziyyətdə yanımda oturan dostum mənə kömək eləməlidir ki, burada 6 belə deyək, maniyədən ibarət slalom var. Bu tapşırıq hələ heç vaxt mən yerinə yetirməmişəm. Birinci dəfədir belə tapşırıqla rastlaşıram. Nə qədər qalıb oran? Sağda kartdə, biz oturub qalarız. Buyur. Çalışıram. Start. Gedirik. Gedirik. Sağ. Sol. Sol, sol, pol mu sol, pol mu sol? Sol, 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 keçdiniz. Sol. Sol, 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 sol. Aha. Sol. Sol. Sağ. Sol. Daha bir tapşırıq yaş və sürüşkən yol səthində drifting bacarığını inkişaf etdirmək üçündür. Yəni, avtomobil sürüşsə də sürücü onu daim nəzarətdə saxlamağı bacarmalıdır. Bu imtihanda sürücünün cüzi səhvi belə həm görünür, həm də təkərlərin xarakterik vıyıltısı sayəsində eşidilir də.
tədbirlər yarış yox, daha çox müsabiqə əyləncə xarakteri daşıyır. Başqası odur ki, brend naşıqları bir-birilə ünsiyyətdə olsun, özlərini Porsche ailəsinin üzvü kimi hiss etsin. Amma istənilən halda Porsche gününün əksər iştirakçıları evə hədiyyəsiz yollanmadı. Ötən həftə təhlükəsizlik, ekologiya, zövq divizi altında Kaspiya Motor Show avtomobil sərgisi baş tutdu. Avtoqraf proqramı Avtodilerlər Assosiasiyasının təşkilatı dəstəyi ilə bu forumu 16-cı dəfə həyata keçirdi. Bu dəfə ən yeni modellərdən ibarət ekspozisiya Nabranda yaxud Qəbələdə yox, Bakıda, Ağşəhərdə, Pavlaner adlanan məkanda qurulmuşdu. Adətən açıq səma altında keçirilən motor show bu dəfə də öz formatına sadiq qaldı. 3 gün ərzində avtomobil prezentasiyaları, brifinqlər, müxtəlif müsabiqələr, konsert proqramları, tamaşaçıların darıxmağa imkanı olmadı. Bu avtomobil barədə özüm məlumat verəcəm. Deməli, milli avtomobildir. Neftçalada, milli zavodda istehsal olunur. Mən bu zavodda olmuşam. Mən bu avtomobili test etmişəm, birincilərdən olmuşam və deyə bilərəm ki, rəqabətə dözə biləcək, komfortlu, yetərincə gözəl, yaraşıqlı, dizaynlı, təchizatlı, yəni bu qiymət segmentində climate control, oturacaqların elektriklə tənzimlənməsi, sükanın tənzimlənməsi və ekonomik mühərrik. Bugün biz ilk dəfə Azərbaycanda rəsmi olaraq Fiat'ın Doblo hibrid, yəni CNG mühərriklə olan bu modelimizi təqdim edirik. Fiat Professional indi daha çox kommersiya modellərini keçmişik, yəni zirehli maşınlar, kiçik minibuslar, ambulans. Doblo Cargo Maxi XL bazasında deməli 120 at gücündə mühərriklə yeni ambulans modelidir. Yəni şəhər içində həm daşıma, həm manövrli, həm iqtisadi baxımdan çox qənaətcil bir avtomobildir. Elmar Rəsulov, Kia Motors Azərbaycan marketing menedjeri vəzifəsində çalışıram. Burada nə nümayiş etdirirsiniz? 3 model barədə qısaca. Aha. İlk öncə Kia Sorento modelindən başlamaq istəyərdim. Yenilənmiş, belə deyək, facelift olunub. Daha sonra Kia Sportage modeli, o da 2019 GT Line seriyasına məxsusdur və bir də biz belə deyək, Kia'nın cəngavərini gətirmişik bura. Premium Class yeni, yepyeni K900 modelidir. Burada təqdim elədiyimiz avtomobillər modelləri demək, Lada X-Ray Cross-dur və Lada Vesta S-Way Cross-dur. Bu da yenilənmiş modellərdir. Bunların tarixi 1.8-i 122 at gücüdür. Komplektasiya barəsində bu ikisi də lüks komplektasiyalar təqdim olunur. Yəni demək olar, hər bir şey var. Rahatçıl interyerdə də, exteryerdə də əlavə olmuş hər bir şey. Yəni rahatçıl üçün, komfort üçün hər bir şey var. Neçə il zəmanət verilir? 3 il və ya 50 km zəmanət verilir. Bu günləri Rolls-Royce Race Black Badge modifikasiyasını təqdim edirik. Bu avtomobil daha gənc nəsil alıcılar üçün təqdim olunmuşdur Rolls-Royce tərəfindən və həm dizayn elementlərinə görə interior istəyir və texnologiyaları ilə bu avtomobilin unikallığı əks etdirilir.
Bugün de bugüne Imperfect Motors Rolls-Royce'un numarası olarak bütün model çeşidini teklif edir Azerbaycan'da. Biz Bridgestone'un rəsmi nümayəndəliyi olaraq öz müştərilərimizə Bridgestone'un bir çox modellərini, həmçinin Transa Comfort modeli, Patenza Sport modeli, Duelet SUV avtomobillər üçün modellərini təqdim edirik. Mərkəzimizə yaxınlaşaraq peşəkarlarının məsləhət gördüyü təkərlərini öz avtomobiliniz üçün əldə edə bilərsiniz. Bridgestone keyfiyyətlə kompromisə getirir. Şuratas şirkəti Goodyear'in Azərbaycanda 15 ilə yaxındır ki, rəsmi nümayəndəsidir. Hal-hazırda biz sərgidə Goodyear'in Eagle Adler Asymmetric 3 modeli ilə iştirak edib. Bu həm yeni ölçü, həm də yeni modellərdir. Burada sərgidə olduğumuza görə çox xoşbəxtik və müştərilərə hədiyyələrimiz də var. Biz belə düşünmürdük ki, bizim bu təqdim edici məhsullar bu qədər ajotaj olacaq, məhsullar da maraqlanacaqlar. Çox sağ olun. Bizdə elektrik vasitələrdir, ağıllıdır, smartfon vasitəsi idarə olunur. Skuterlar, geri skuterlar, Segway-lər. Nurgül Motors olaraq bu dəfədəki Kaspi Motor Show-da 3 yeni modellə çıxış edirik. Gördüyünüz bu tam yeni Renault Arkana modelidir. İkinci Nissan yenilənmiş, tam yeni Nissan Altima və Infiniti'nin premium segmentdə Q50 modelinə çıxış edirik. Renault Arkana modeli coupe crossover-dir. Gənclər üçün nəzərdə tutulub. Tam yeni bir platformadadır. 1.3 turbo mühərriklə təchiz olunub. Avtomobil 360 around wifi, yəni görüntü kamera təchiz olunub. Axşamınız xeyir, necəsiz, nə var, nə yox, əhvalınız necədir? Hə, o tərəfəkilər də kim-kim maşınların içinə indi girib baxır bunun bagajı neçə litr deyil, nə qədər yer bu benzin, hamı bura yaxın olsun. Suallar veririk, kim ki cavabı bilir və ya düşünür ki bilir, belə fikirləşir ki mən bilirəm və hədiyəni qazanmaq istəyir, 50 qaldırmalı, düzdür? Bəli, kim 51-ci qaldırırsa, onunla cavabı soruşur. Kim 51-ci gördük? Biz köhnə maşınları tapırıq, onları bərpa edirik o maşınları, onlara ikinci həyat bağışlayırıq və bizim ölkəmiz çox qəşəngdir. Mən istəyirəm ki, bizim də maşınlarımız həmin bu gözəlliyi bizim şəhərimizdə də olsun. Haradan tapırsın maşınları? Məsələn, bu avtomobil. Bu avtomobili Navranda tapmışdım. Bir heyətdə dayanmışdı, maşının içində gül əkmişdilər və bağça kimi salmışdılar o maşını. Yəni maşını dipçə kimi işlədir? Dipçə kimi, bəli. Güclə xahiş elədim, yalvardım. Axır ki, verdilər maşını mənə və maşını. Özləri də inanmırdılar ki, bu maşını bərpa eləmək olar. Bu il biz Renault Motors olaraq GS markasının GS8 modeli ilə və gördüyünüz bu avtomobillə çıxış edirik. Və avtomobil həm sərgidə nümayiş olunur və həm də sərgi ətrafında test drive-ı mümkündür. Hal-hazırda deməli Toyota Bakı mərkəzi ilə Toyota Abşeron mərkəzi iştirak edir. Hərəmiz bir modeli təqdim edirik, RAV4 hibrid və Camry. TNGA yeni platformadır, Toyota'nın yeni platformasını təmin edib. Yəni köhnə RAV4-dən əsər əlamət qalmayıb, lakin bir adı qalıb. Amma bu RAV4 də çox sınanıb. Yeni RAV4 tamamilə Azərbaycan şəraitinə, yollarına, reliefinə uyğun gəlir. Hibridin özəlliyi isə ondan ibarət ki, ilk növbədə hibrid ekoloji təmiz avtomobildir. Bu avtomobil aşağı sürətlə hərəkət etdikdə benzin sərf etmir. Əgər yanacaq sərf etmirsə, o deməli, atmosferə də zərərli qaz buraxmır.
Auto Azərbaycan şirkəti bu ilki Kaspiya Motor Show-da 3 modellə təmsil olunur. 2 Hyundai modelidir. Birincisi Palisade modelidir. Bu Hyundai-ın Veracruz-dan sonra həmin seqmentdə ilk çıxışıdır. Qeyd edək ki, ilk dəfə bu avtomobil Azərbaycanda məhz Kaspiya Motor Show vasitəsilə istehlakçılara təqdim olunub. Böyük ailə crossoveridir. Ümid edirik ki, istehlakçılar ciddi marağı ilə qarşılaşacaq. Artıq biz müəyyən maraqları hiss edirik. Digər avtomobilimiz Hyundai Ioniq hibrid plug-in avtomobilidir. Plug-in bölgüsündə isə Azərbaycanda hələ ki yeganə avtomobil Hyundai tərəfindən təqdim olunub. Üçüncü avtomobilimiz premium seqmentdədir. Genesis G70 modelidir. Q8 crossoverimiz, deməli 55 tipə say, yəni 3 litrli mühərrikdir. Daha sonra yenicə Azərbaycana gətirilən 6 sedan, biznes sedanımız da eyni mühərrikə malikdir, deməli 3 litr. Və Tenstrak avtomobilimiz A5 Sportback, 2 litr mühərrikli və 255 at gücü ilə. Kaspiya Motor Show 2019-da milli istehsalat məhsulu olan Xəzər avtomobilindən super prestijli Rolls-Royce-a qədər ən fərqli seqmentlərə məxsus modellər nümayiş etdirildi. Onlardan 6-sı ilk dəfə göstərilərək Azərbaycan premyerası oldu. Sərginin son günündə ənənəvi olaraq ilin avtomobili nominasiyalarında Qızıl Çarx mükafatı da təqdim olundu. Bununla avtomobillər aləminə bugünkü səyahətimizdə bax beləcə başa çatırsa tezliklə ən arzuladığınız avtomobilə sahib olmağı arzulayıram. Sizin avtoqrafınız.